Salam, axşamınız xeyir uşaqlar. Demək, bugün biz başlayacağıq 50-ci sualdan izah eləməyə. 21:57-dir. Demək ki, canlımız dayanmalıdır. Hardasa 21:53, 12 dəqiqə çəkə bilirəmsə, 21 təxminən 9-da. Demək, uşaqlar, 50-ci suala baxıram. Demək, bizə nə deyir? There are people in the waiting room. Bu tip testləri görəndə zaten variantlardan başa düşürük ki, bu kəmiyyət bildirən sözlərə aiddir. Və o da karandaşımızı əlimizə alırıq. People-a baxırıq ki, cəmdə olan bir isimdir. Və biz bilirik ki, muchdır, a little'dır, little'dır. Bunlar sayıla bilməyən tək isimlərlə işlənir. İçlə every'nin qaydasını əgər qayda dəftərinizə əzbərləmisinizsə, bilirsiniz ki, each, bir də every, bir də elə either'ın özü. Either da onlara aid idi. Bunlardan sonra həmişə sayılan tək isim gəlirdi. Çıxıram. A lot-la a lot of arasında qalıram. Əlbəttə ki, a lot of-u götürəcəm. Çünki a lot-dan sonra isim gələ bilməz. 51-ci də eynidir. Sadəcə advertisement cəmdədir deyə. Muchdan sonra cəm isim gəlməz. A little-dan sonra cəm isim gəlməz. İçdən sonra, məsələn, bunlardan sonra həmişə tək özə sayılan isim gəlməlidir. A lot-dan sonra isim gəlməz. Qayda dəftəri səhifə 2-də a lot var. Bizdə a lot-dan sonra isim üstəgəl xətt çəkmişik də. Yəni, qətiyyən isim ola bilməz. Money pul deməkdir. Pul sayıla bilməyən isimdir. Many, a few sayıla bilməyən isimlərlə işlənir. A lot money ola bilməz uşaqlar. Çünki a lot özündən sonra qətiyyən isim istəmir. Much money variantı doğrudur. 53-cü sualda work da sayıla bilmir. Work sayıla bilmirsə, many, a few sayıla bilən isimlərlə işlənir. A lotdan sonra da isim gələ bilməz deyə düzgün cavabımız much variantıdır. 54-cü suala baxanda baxıram ki, artıq sualımın formatı dəyişdi, törəmələrə gəldi. Və mən 16 törəmə əzbərləmişəm ki, someone, somebody, something, somewhere, anyone, anybody, anything, anywhere, no one, nobody, nothing, nowhere, everyone, everybody, everything, everywhere. Və hər birinizdən tələb edirəm ki, 16 törəmə, 16-sını əzbər biləsiniz və tərcümələrini biləsiniz. Birincisi baxan kimi mənim gözümə gəlir ki, bu cümlə inkar cümlədir. Some və some'un törəmələri inkar cümlədə qətiyyən işlənə bilmirlər. Və biz demişik ki, bir cümlədə inkar, iki inkar ola bilməz deyə düzgün cavabımız D variantı qalır. 55-ci sualda children var. Children sözü uşaqlar təkdədir yoxsa cəmdədir? Özünüz bilirsiniz ki, children sözü cəmdədir. İçlə everydən sonra tək isim gəlir. Törəmələrdən sonra isə qətiyyən isim gələ bilməz. Bu 16 ki törəmə saydığa. Onlardan sonra nə isim gəlməz, nə də of gələ bilməz. 56-cı sualda yenə the students deyir, şagirdlər. Törəmələrdən sonra isim gələ bilməz, içdən sonra everydən sonra tək isim gəlir deyə düzgün cavabım all the students, bütün şagirdlər were ready for the exam, imtahana hazır idilər deyir. 57-ci sualda deyir ki, mən gördüm qarda, amma bilmədim nədir. Demək, biz qayda dəftərinə belə bir qayda yazmışıq ki, some, sonra any, kim yazmayıbsa ona yazsın, no, every, elə səhifə qayda dəftərinizə əvəzi olan hissəyə açırsınız, yazırsınız. Some, any, no, every, other. Bunlardan sonra mütləq isim işlənməlidir. Çünki bunlar tək işlənə bilmirlər. Mən nöqtələrdən sonra fokuslanıram. Baxıram ki, bu sözündür. Axı bu isim deyil. Ona görə some, any'ni, no-nu çıxıram. Anybody dediyi necə cümlədə işlənməlidir? Sual və inkar. Birdən deyərsiniz, mənim burada inkar var. O inkarın mənə dəxlisi yoxdur. Mənim cümləm birinci cümlədir. Ona görə cavabım A variantı qalır ki, mən qarda nəsə gördüm, amma bilmədim nə idi. Keçəm növbəti testimə. Növbəti testimdə 58-də deyir, onun var idi əlində, amma bilmədim nə idi. Demək, some'dır, any'dir, no'dur, every, other. Bunların sonra mütləq isim gəlməlidir, amma burada isim yoxdur. Və cümlənin özü də, bu cümlə burada başlayır, bu isə mənim cümləmdir. Təsdiq cümləsi olduğuna görə any ilə mənim nə işim var? Çünki any və any'nin törəmələri yalnız sual və inkar cümlələrində işlənir. 59-cu sual uşaq oyuncağıdır. Sol duz deməkdir uşaqlar. Duz sayıla bilməyən təkdə olan isim olduğuna görə many, a few ancaq sayıla bilməyən tək isimlərlə işlənir. Ona görə much variantı uyğun gəlir. Yəni demişik, a lotdan sonra isim gələ bilməz. 60-cı sualda deyir ki, I had to go to the cinema by myself because... Nəysə, deyək ki, tərcümə edə bilmirsiniz də, düzdürmü? Siz bilir ki, samdan enidən sonra isim gəlməlidir. Və baxıram ki, cümləm təsdiq cümlədir. Eni və eninin törəmələri, bunlar ancaq sual və inkar cümlələrində işlənirlər deyə Y variantı qalır. Amma tərcümə eləyə bilən uşaq bu cümlə tərcümə eləyəndə görəcək ki, cümlə belə deməkdir ki, mən sinemaya gedə bilmədim özüm. Çünki
mən sinemaya özüm tək getdim, çünki heç kəs məndən gəlmədi. 61-ci sualda yenə baxıram ki, to isim deyil axı. Mən də bilirəm, some, any, no, every, other isim gəlməlidir bunlardan sonra. Və cümləm təsdiq cümlədir deyə anybody ümumiyyətlə üst tutmuram. İç də uşaqlar ancaq sayılan tək isimlə işlənir deyə Y variantı qalır. Deyir ki, mən balaca qardaşımın qayğısına qalmalı oldum, çünki onun qayğısına qalacaq heç kəs yox idi. Nobody heç kəs deməkdir. 62-ci sualda brother or sister var və sual cümləsidir. Brother özü qardaş deməkdir uşaqlar. Törəmələrdən sonra qətiyyən isim gələ bilməz deyə çıxır. Və biz bilirik ki, bu da yəlik əvəzinə isimsiz işlənən formasıdır. Hansılar idi? Mine, yours, his, hers, its, ours, yours, theirs. Və demişik ki, yours nə deməkdir? Səninki. Biz bilirik ki, səninki qardaş ola bilməz, çünki yours özündən sonra isim tələb eləmirdi, yəni qətiyyən gələ bilməz. Ona görə any variantını verəcəm. Yəni any burada şıqq oturur da, çünki any sual və inkar cümlələrində işlənir, özündən sonra isim istəyir, bütün tələblər burada var. 63-cü sualda eynidir demək olar ki, relativ qohum deməkdir. Törəmələrdən sonra isim gələ bilməz, aynən B-nin arasında qalırsa, siz də bilirsiniz ki, yours relativ ola bilməz də səninki qohumlar, çünki yoursdan sonra isim gəlmir axı. 64-cü sual artıq biraz fərqlidir. Amma 64 eynidir deyil uşaqlar. Some'dır, any'dir, no'dur, every'dir. Bunlardan sonra isim gəlməlidir. Mən də baxıram about haqqında deməkdir, isim deyil. Və cümlə də təsdiq cümlədir deyə any sinqdə çıxıram. Çünki biz demişik ki, any və any'nin türəmələri sual və inkar cümlələrində işlənir. Məsələn, baxın bu cümlə görürsünüz sual cümləsidir. İndi deyir ki, good morning children, sabahınız xeyir uşaqlar. Want'u bilən uşaq bilir ki, want istəmək deməkdir. Və some'dır, every'dir, any'dir, another'dır. Bunların sonra isim gəlməlidir. Ona görə C variantı uyğun gəlir. Demək, qayda dəftərimizdə var uşaqlar. Some, any, no, every, other. Bunlar isimlə işlənirlər. Other'dan sonra, other özü digər deməkdir. Demək, other əgər digər deməkdirsə, yadda saxlayın ki, others digərlər deməkdir. Another isə an artiklı var deyə, ancaq sayılan tək isimlə işlənir. Yəni, isimlə işlənməlidir də, ona görə 65-də B variantını verə bilmirsiniz. Bu 66-dan 67-dən çaşa bilərsiniz. Zəhmət olmasa açın qayda dəftərinizi. O törəmələr olan hissə var ya, someone, somebody, something, somewhere. Yazın ki, törəmələrin xəbəri həmişə təkdə olur. Törəmələrin xəbəri həmişə təkdə olur. Bir dənə bu cümləni yazacaqsınız. İstəsəz mötərizənin içərisində yazarsınız ki, is, was, has, bir də yaza bilərsiniz ki, feil, üstəgəlsi. Yəni, tək xəbərlər uşaqlar izdir, wasdur, hasdir, bir də feilin sonuna s olanda. İndi, məsələn, 66-cı sualda baxın, were, was deyil, were'dir. Siz tutmalısınız ki, törəmələr axı həmişə təkdə olurdu. İçdən sonra da mütləq isim gətirir. Eyni də sual və inkar cümlələrində işlənir deyə bir dənə B variantı qalır. 67 də nədir? Törəmələrin xəbəri təkdə olur, amma burada cəmdir. Eynidən sonra mütləq isim gəlməlidir. Özdə eyni sual və inkar cümlələrində işlənir. İç də tək işlənə bilmir uşaqlar. Ona görə cavabımız yenə C-dir. Yəni, bu tip sualda çox xahiş edirəm. Videonu dayandırın, bu qaydanı yazın, ondan sonra testə davam edin. 68-ci sualda isə problem sözünə baxırsınız. Problem təkdədir. Many, a few, few'dan sonra mütləq cəm isim gəlməlidir. A lot ümumiyyətlə isimlə işlənmir deyə B variantı doğrudur. 69-da time yenə. Many, a few, təkdə daxil uşaqlar. Many, a few sayıla bilməyən, sayıla bilən cəm isimlə işlənir. A lot da, baxın, a lot bir başqa ifadədir, a lot. Bir də var, a lot of. Bunlar ifadələri səhv salmayın uşaqlar. Birinci yazdığımdan sonra qətiyyən isim gələ bilmir. Amma ikincidən sonra ikinci isimsiz işlənə bilmir də. Ona görə A variantı qalır. 70-ci sualda tell us, bizə danış planların haqqında. Siz bilirsiniz ki, içdir, everydir, anydir. Bunlar ancaq isimlər olmalıdır. About da isim deyil axı. Bilir ki, bizə planların haqqında heç kəs danışmır, yoxsa nəsə danış. Nəsə daha yaxşı uyğun gəlir də. 71-ci sualda people var. People da insanlar deməkdir uşaqlar. Törəmələrdən sonra qətiyyən isim gələ bilməz və sual cümləsi olduğuna görə eyni qəşəng oturur. Çünki everydən sonra ancaq sayıla bilən tək isim gəlməlidir. 72-ci sualda information sözünə baxırsınız. Məlumat deməkdir. Törəmələrdən sonra qətiyyən isim gələ bilməz və cümlə inkar cümlədir. Bir cümlədə iki inkar işlənə bilməz deyə A variantı əla olur. Deyir, I don't have any information. Deyir, heç bir məlumatım yoxdur. Sonra
Üçüncü sualda subject sözünə baxırsınız. Subject sözü təkdədir. Siz də bilirsiniz ki, many'dir. Uşaqlar bossdur, oldu. Bunlara sonra mütləq cəm isim gəlməlidir. Yəni subject yox, subjects olmalıdır. Others digərləri deməkdir. Qayda dəftərimizdə də var ki, others isimləşdiyinə görə özündən sonra isim istəmir. Bir dənə cavabımız B variantı qalır. Deyir, hər fənnin özünün xüsusiyyətləri var. 74-cü sualda country. Country nə deməkdir uşaqlar? Ölkə deməkdir. Deyir ki, hər ölkənin öz bayrağı və himni var. Ölkə sözü təkdədir deyə bossdur, many'dir, oldu. Bundan sonra cəm isim gəlməlidir. Others ümumiyyətlə isimlə işlənə bilməz. Every qalır bir dənə variantımız. 75-ci sualda isə deyir ki, sual cümləsidir ümumiyyətlə. Sual cümləsində some işlənə bilməz. Every'dən, any'dən sonra mütləq isim gəlməlidir deyə D variantı qalır. Deyir ki, kimsə mənim açarımı tapdı dünən. 76-cı sualda was not deyir. Not var burada uşaqlar. Bir cümlədə iki inkar ola bilməz. Və some inkar cümlədə işlənə bilməz deyə D variantı qalır. 77 də yenə həmçinin eyni şeydir. Yəni wasn't var, inkar cümlədir. Bir cümlədə iki inkar ola bilməz. Some inkar cümlədə işlənə bilməz deyə A variantı qalır. 78 də eynidir, isn't var burada. Bir cümlədə iki inkar ola bilməz. Some inkar cümlədə işlənə bilməz. A variantı qalır. Sonra gəldik bu bilsiz hansı dərsə. O ifadələrlə əsas tərəf hansı tərəfdir? Birinci tərəfdir. Xəbərimiz təkdədirsə, biz demişik qayda dəftərindədir ki, many'dir, oldu, bossdur. Bunlar cəmi bildirirlər. İçlə every arasında qalırsınız. Demişik every'dən sonra da of qətiyyən gəlmir deyə cavabımız iç variantıdır. Və 80-ci sualda da news xəbərlər deməkdir. Törəmələrdən sonra isim gələ bilməz. Cümlədə inkar cümlədir. Bir cümlədə iki inkar ola bilməz deyə A variantı doğru cavabdır.